Azərbaycanın beynəlxalq ixtimayyatının etibarlı tərəfdarı kimi qlobal problemlərin həllində daim aktiv rol oynaması, COP29 kimi mötəbər tədbirin də ölkəmizdə keçirilməsini şərtləndirib. Bununla bağlı olaraq ölkə başçısının sərəncamı ilə 2024-cü il Azərbaycanda Yaşıl Dünya naminə həmrəylik ilə elan edildi və təşkilat komitəsi yaradılıb. Bütünlükdə ətraf mühitə vurulan zərbələrin yumşaltdılması, qlobal iqlim dəyişikliyinin azaldılması üçün böyük əhə əhəmiyyət kəsb edəcək. Bu ildə qərb bölgəsində də görüləcək işlər var. Son dövrlərdə qlobal iqlim dəyişməsinin təzahürləri hər addımda hiss olunmaqdadır. Onun fəsadatlarının aradan qaldırılması üçün atılan addımlar yetərli deyil. Yaşıl iqtisadiyyata keçid isə ətraf mühitə, atmosfer havasına atılan istixana effekti yaradan qazların miqdarının azaldılmasına xidmət edə bilər. Azərbaycanın ev sahibliyi edəcəyi COP29 iqlim dəyişmələri üzrə baş verən proseslərin müzakirəsi üçün ideal platformadır həm bu tədbirin nəticəsində qəbul ediləcək sənədlərdə öz mövqelərin, öz belə desək maraqlarının təmsil olunmasını nəzərə alınması üçün indidən öz fəaliyyətinə başlayır. Ona görə bu çox böyük bir tədbir olacaq və Azərbaycanda keçiriləcək bu tədbirin nəticəsində də artıq növbəti dövr üzrə bu sahədə fəaliyyətlərin də baş verməsi üçün qərarlar qəbul ediləcək. Bu konfransın ölkənin qərb bölgəsi üçün də əhəmiyyəti az olmayacaq. Bunlardan ən başlıcısı ətraf mühitə vurulan zərbələrin yumşaldılması məqsədi ilə kənd təsərrüfatında yeni texnika və texnologiyalardan istifadənin təşviqi olacaq. Müasir aqrotexniki tədbirlərə üstünlüyün verilməsinə əsas yaradacaq. Qərp bölgəsində ətraf mühitün mühafizəsinin diqqətinin artırılması və və əsasən də kənd təsərrüfatında deqradasiya uğramış torpaqlarımızın yindən əkinə qaytarılması və e, qlobal iqlim dəyişməsinin təzahürlərinin yumşaldılması üçün adaptasiya tədbirlərinin hazırlanıb fəaliyyəta keçirilməsi nəzərdə tutulmuşdur. Ölkəmiz həmçinin 2025-ci ilə kimi emissiya qazlarının 40% qədər azaldılmasını da öz üzərinə öhdəlik kimi götürüb. Bu isə o deməkdir ki, qərp bölgəsində daxil olmaqla ətraf mühitin qorunması, iqtisadiyyatın yaşıllaşdırılması, ətraf mühitə atlan tullantıların minima endirilməsi istiqamətində fəaliyyət göstərən sənaye sahələrinin inkişafına diqqət artırılacaq. Elnur Vahidovlu, Ceyhun Elburs oğlu, Gəncə.